Rusiya Federasiyasının Həştərxan vilayətinin qubernatoru İqor Yuryeviç Babuşkinin başçılıq etdiyi nümayəndə heyəti işğaldan azad olunmuş Qubadlı rayonuna səfər edib. Qonaqlar Zəngilan Beynəlxalq Hava Limanında qarşılandıqdan sonra Qubadlının Mahruzlu kəndində Həştərxan vilayəti tərəfindən hədiyyə olunaraq inşa edilən uşaq bağçasında görülən işlərə baxış keçiriblər. Bildirilib ki, işğaldan azad edilən digər ərazilərdə olduğu kimi Qubadlı rayonunda da tikinti quruculuq işləri aparılır. Yenidən qurulan Mahruzlu kəndi rayon mərkəzindən 19 km məsafədə yerləşir. Kəndin layihələndirilən ümumi ərazisi 197 hektar təşkil edir. Tikinti işləri mərhələli şəkildə aparılır. İlkin mərhələ üzrə ərazidə 190 fərdi yaşayış evi inşa olunur və işlərin 70% icra edilib. Evlərdə alternativ enerji mənbələrindən istifadə məqsədi ilə damlarda günəş panelləri quraşdırılıb. Kənddə 264 şagird yerlik məktəb binası və 80 yerlik uşaq bağçasının tikintisi davam edir. Bu obyektlərdə tikinti ilkin mərhələ üzrə yekunlaşmaqdadır. Bildirilib ki, 80 yerlik uşaq bağçasının Həştərxan vilayəti tərəfindən hədiyyə olaraq inşa edilməsi sevindirici haldır və qonşu Rusiya dövlətinin Azərbaycanla sıx dostluq münasibətinin bariz nümunəsidir.